Hicrətin 60-cı ilində hökmranlığı 20 il sürən və imamların xilafət haqqını qəsb edərək insanlara zülm edən Müaviyə İbni Əbu Süfyan öldü və aşkar günahları ilə məşhur olan oğlu Yezid xəlifə elan edildi. Yezid Mədinə valisi Vəlid İbni İtbəyə göstəriş verdi ki, İmam Hüseyndən, Abdullah İbni Zübeyrdən və Abdullah İbni Ömərdən beyət alsın. Əgər beyət etməsələr, qılıncla onları məcbur eləsin. Vali gecə vaxtı imamı saraya çağırdı. İmam Hüseyin əleyhissalam qohumları və silahlı yaxınları ilə birgə ora getdi. O, beyət etməyəcəyini açıq şəkildə bildirdi və dedi: "Biz Allahın hökmlərinə əsasən hərəkət eləyəcəyik və beyət etməyəcəyik. Yezid kimi biri xəlifə ola bilməz." İmam Hüseyin əleyhissalam bu görüşdən sonra artıq Mədinəni tərk etmək qərarına gəldi. Səhabələrdən və yaxın ətrafından bəziləri onu bu yoldan saxlamağa çalışsalar da, imam bu yoldan dönməyəcəyini qətiyyətlə bildirdi. O, Mədinədən çıxmazdan öncə babası Həzrət Məhəmmədin qəbrini ziyarət eləyərək bura bir daha dönməyəcəyini və bu yolun sonunda şəhadət olduğunu bildiyi üçün cəddi Peyğəmbərlə vidalaşdı. Rəvayətlərdə gəlir ki, orada yuxusunda İmam Hüseyin əleyhissalam Həzrəti Peyğəmbəri gördü və cəddi Rəsulallah ona Kərbala şəhadətindən, bu yolun haqq və ilahi bir yol olduğundan xəbər verdi. Bundan sonra imam öz əhli əyalı və yaxın ətrafı ilə sayı 228 nəfərə çatan bir karvanla gecə vaxtı Mədinəni tərk etdi və şəhadət karvanının ilk səfəri başladı.